Mingəçevir sakini dəm qazından boğularaq dünyasını dəyişib. Hadisə şəhərin 20 yanvar küçəsində 9 mərtəbəli binanın 5-ci mərtəbəsində baş verib. Ad çəkilən ünvanda yaşayan 32 yaşlı Cəmilə Həsənova yaşadığı mənzilin vanna otağında dəm qazından boğulub. Qadının meydin müayinə olunmaq üçün morqa yerləşdirilib. Faktla bağlı araşdırma aparılır. Maqsud Həsənov, mən gəldim işdiyimə görə dəm qazından boğulubdur. Hamamda olub, qapını bağlayıb, içəridə də dəm qazından boğulubdur. Bizə çatan məlumat budur. İndə morqdan gəlilən, yəni prokuraturada, polisdə, hamısı oradadır. Həkimlər orada yoxlayıblar, dəm qazından boğulmadı, yəni farkdır. Xəstəxanaya çatdırılıb orada dünyasını dəyişib mi? Yox, hamamda. Hamamda xeyli qalıb. Hamamda qalıb, Hamamda qalıb, hamamda qalıb. Bilməyiblər, qapını döyüblər, açan olmuyor. Xeyli qalıb, sonra gedib. Kədə ailə qurduqda bu? 2 ayın gəlinib də, 2 aydır ailə qurduq. Allah rəhmət eləsin.